Yekstara, yekstara. Ara, ne yekstara? Deyirlər 7-8 zabit gəlir. Vah! Ara gəlirlər indi. Rans Meri. Ara, ara. Yerabani Koçernik, Yerabani Koçernik. Ara, biz elə bir əsgər deyilik. Biz Yerabanın vuran ürəyi, vuran əli. Deyirəm bəlkə bizi av o da tanıyır, ha? Ara, deyirəm bəlkə bir-iki güllə ataq. Elə bilərlər yatmışıq burada. Gəl bura. Buralar tərtəmiz olmalıdır. Ağzının içi kimi. Başa düşdün əsgər? Başa düşdün? Gəl. Sənin lap yatırsan, ha? Yatmışdın? Yatırsan, ha? Eyvam! Yatmağına zanına bax. Heç kəs yatmasın. Başa düşdün, heç kəs yatmasın. İbad, bilirəm. Bu çox çətin əməliyyatdır. Müharibədə asanda işin olmur, qardaş. Əgər oranı dağıda bilsən, bütün ordunu ölümdən qutarmış olarsan. Həm də ki, o kəndlər bizim postları vurur. Dediyim bütün postların hamısını alıb qayıdacam. İnşallah. İmkan daxilində sən kəndə girmə. Koordinatları bizə ver. Deyirsən, mənim oxuduğum, böyüdüyüm kənddə erməni gəlməni öldürə biləcək. İbad, sən bizə lazımsan. Sənə böyük qardaş kimi yox, komandir kimi əmr edirəm. Başa düşdün? Çalışaram, salamat qayıdım. Amma sən anamın atama demə döyüşə getdiyim, yaxşı? Çalışaram. Qoy narahat olmasınlar. Çalışaram. Allaha əmanət olun. Allaha əmanət. Thank you.
Git sen Vortuner! İt köpek şahı! Haydi! Ayır bunları! Ayırın it şahlarını! Ayır! İt köpek şahı! Türk'ü şan ordine! Zer diraç! Yok! Bana bırakma beni! Yararsızlar var. Ha. Ama yararlılar da çok. Ha babam. Avo yaman sevinece yara. Gör burada ne kadar pul var. Ha. Uşaklara baktın? Ha baktım. Uşaklar oh. Ela. Bunlardan çok geti. Çoklu pulumuz olacak. Akbercan pul. Aramam muharibeni çok sevirem muharibeni. Muharibe kazandırır. Muharibe pul getirir. Muharibe adamı şok olur. Ara şok. Pul şok. Arkadaşlar. Şabalar. Şabalar. Herkesi hişerdek. Arkadaşız tarayı. Bak herkesi hişerdek. Kardeşim gel. Kardeşim gel. Yeksa canım. Ara, haydi kal. Günah ara, günah. Bu leşi bunlar reddele. Kalanlar da par içeri. Yaxşı, ben gittim. Davay, davay Akbercan. Ara. Sen için can. Ay can. O mesele ne yerdedir? Her şey yerinde mi? Ara, ayıp sözdü ciğer. Uçovu tane modok kez. Uçovu roveli. Bak gör nece de vaziyet yokla bir. İnçiqal. Avun çıbadas xanım? Ara deyəsən yerində yoxdur. Ya. Vah. İnçiqal. Yəqin yenə postları gəzir. Alo. Alo. Götürdü. Bari vax Bercan. Av hoca. Mənim sənə bir şad xəbərim var. Ana, mənim uşaqlarım əvrallardakı postu götürdü. Ah, heç bilirsən kənddən nə qədər mal gətiriblər? Əla, mən oraya lada qüvvə də göndərəcəm. Oranı buraxmaq olmaz. Ohanya nərdədir? Alo, eşidirsen? Ha, buradadır. Vah, vah. Sağ ol, tanem avucan. Akbercan, vonsest, madakis. Kulak az. Ha. Hamı salamattı. Hamı salamattı. Aya, benzileri öküz kimi. Narahat olma. Uşaklar da çoktu. Uşaklar, avucan, uşaklar. Yaxşı, yaxşı. Sen onları ne vaxta hazırlayabilirsin?
Uşaqlar çox da hocam, bir həftə ya. Ha? Yox, bir həftə çox keçdi. Uzağı 3 gün onları hazırlamaq lazımdır. Cəmaat mal gözləyir. 3 gün. 3 gündən artıq olmaz. Yatma işini gör. Oldu Akbercan. Diroç. Bak komiri. Bu ne ter adam? Ne insafsız adamdır. Vay. Ara deyir kəs doğru göndər. Göndər də ara mən insan deyiləm. Mənə dincəlmək lazım deyil. Mənə nədir? Deyir ki yatma. Ara yatma deyir, yatma da. Vay. Ara nə qədər tez kəsib göndərsən pulumuz bir o qədər tez gələr. Vay. Ara! Mən əskərlərdən 3-4 nəfər verərəm, sənə kömək eləyər. Ara! Götür Burak, kef elə, ara, kef elə! Sağ ol, Akbercan! Ara, arçağı genatçı! Abri arçağ! Abri meç hayastanı! Oh! Can, Akbercan! Eşidin. Bunlar düşərgələrini bura salırlar. Qarşıda səngər qazılıb. Aydın oldu, 10 əsgəri bir zabiti var. Arxada da qərərgah, çadırın içində. Mən, Rövşənlə oradan girəcəm, siz də qarşıda silah həll edirsiniz. Rəhbərlik sənin üzərindədir. Həmişə kimi ürəkli olun. Yəni bir dənə xata istəmirəm orada. Sağ salamat da oradan çıxasınız. Yaxşı. Gördünüz ki, bura bizə kömək lazımdır. Buradakı məsələni həll edəndən sonra gələrsiniz ora. Aydın oldu. Oldu. Onda siz bu tərəfdən istiqamət tutursunuz, biz də bu tərəfə. Biraz diqqətli olun. Yaxşı. Aydın oldu. Uğur olsun. Ara sarı gəlin. Ara sarı gəlin. İcazə olar komandir. Ha, zabitlər gəlib, postu keçiblər. Ara, gəliblər, get qarşılar. Nəyə qışqırırsan? Yəqin qındamir. Какие люди! Проходите, проходите! Сергей, товарищ майор, друг мой, как ты? А, добро пожаловать! Проходите, проходите! Все готово к вашему приезду! Проходите! А, дорогие друзья, добро пожаловать! Добро пожаловать! Проходите! Вот, это армянская... Да, конечно! Это армянское гостеприимство! Садитесь! Ну! Начнем? Начнем! Ну. Настоящая армянская водка! Это мой отец сам готовил! Самогон, говорят! Самогон! Так, прошу! Прошу! Извините, извините! Прошу! Друг мой! Красавец! Если позволите, первые бокалы поднимем за великий армянский армия. Пока есть такие разведчики, такие командиры, как вы, никто передо мной не станет. Да? Выпьем за великий армянский армия. Ура! Давайте, давайте, давайте. Давайте выпьем. На здоровье. Ара, кушай, ара, кушай. Зачем нюхаешь? Сейчас для вас древний армянский музыка. Ну, хотите? Давай. Сейчас, сейчас. Подождите. Ара, танцуй!
как тебе? Древняя армянская музыка. Ха! Слушай, ха! Это же азербайджанская музыка. Ара, Вася, ты мне друг? Какой азербайджанская музыка? Это же древняя армянская музыка. Хочешь докажу? Хочешь докажу? Сейчас. Позови оттуда агрессиана. Пусть потанцуют. Они узнают, какая армянская музыка деревняя. И танец какой. Сейчас. Агрессиан. Ара. Я вам индоверсмен. Чавы таны. Вот. Сейчас он потанцует и докажет, что это армянская песня. Ой, Нара. Это точно азербайджанская вот. Музыка. Вот. Ха. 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 Ара. Ха. Вот тебе. Ха. Ха. Видите? Наливайте, друзья. Ха. Танцуй. Наливайте. Товарищ майор. Товарищ майор. Товарищ майор. Ара. Заветаны. Товарищ майор. Можно вас на минуту? Ха. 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 Потанцуем. Ха-ха-ха. Потанцуем. Агрессиан, за мной. Агрессиан, за мной, говорю. Товарищ майор, а вот тобой доволен. Последняя операция была во. Брат, слышь, Василий же прав. Это же азербайджанская музыка. Ох, эти армяне, какой они хитрый народ. Они любят всегда присваивать все себе, назвать все своим. Вот смотри, гонит нам. Говорит самогон. Настоящая русская водка. Да ты прав, брат. Это у них в крови. Я не удивлюсь, если что после этой бутылки он начнет назвать Москву армянской землей. Это действительно так. Ох, эти армяне, хитрики. Давайте, давайте. И он тебя отблага... İvad mənim qulağımı kəsdi. Sənin də başını kəsəcək. Məni mıqırtışan şərəfsiz göndərib. Gedir et, dur mənim dediklərimi çatdır ona. Dur, tərpən tez elə. Tez elə. İt oğlu, it. Komandır, niyə bıraxdın? Mənə itin yiyəsi lazımdır, itin özü yox. Şərəfsiz. Bunlar kim idi senin ananı? Kim idi? İbad, İbad'ın dəstəsi. Ara, getdik. Getdik, ara. Thank you.
bilmədi necə oldu. Birdən-birə bir də gördü ki, qumbaralar göydən başımıza yağır. Mən o qədər zabit olaraq vurmağa göndərmişdim, yoxsa türk vurmağa? Qalanlar nə oldu? Sergey Mikhailovu çıxarda bilmişdim. Ağır yaralıydı. Qan axmasa saxlayamadık. Sənin əskərlərin ara baxırlar. Yatmışlar, yaxınlaşan düşməni görmürdülər. Mən özüm də postaydım, Avo. Birdən-birə peyd oldular. Muğannıda İbad Hüseynovun xüsusi təyinatlı dəstəsi var. Birdən-birə arxadan peyd oldular. Görə bilmədik. Mən özüm də İbadı gördüm. İbad idi. İbad idi. Necə yəni birdən arxadan yaxınlaşdılar? Sən özün orada neyniyirdin? Sən də yatmışdın? Necə olur düşman arxadan yaxınlaşır, sənsə görmürsən? Hələ utanmaz mənə deyirsən, gördüm! Gördün, niyə vurmadın? Sən nənəm niyə öldürmədin? Bizdən çox idilər. Bizdən 10 dəfə, yox, 20 dəfə çox idilər. Hər tərəfdən üstümüzə töküldülər. Heç də eləyə bilmədim. Hamını öldürdülər. Hamını. Bircə bu agresiyan. Salamat qaldı. Bunu da tutmuşdular. Qulağını kəsib bıraxdı. Necə qulağını kəsib bıraxdı? Səni niyə öldürmədi, əskər? Dedi ki... Nə dedi, əskər? Dedim, anam Bakı ermənsidir, bıraxdı məni. Sənin ananı. Bir də buna bir söz də deyib, bıraxmamışdan qabaq. Nə deyib? Dedi ki, sən qulağını kəsirəm. Onun da başını kəsəcəm. Kimin? Sizin. Sən niyə özünü öldürmədin? Cəsarətin çatmadı? Mənə belə qorxaq əskərlər lazım deyil. Adı nədir dedi? Adı İbad. Xüsusi təyinatlı dəstənin komandiri. İbad. Mən o İbadı maşına bağlayıb Yerevana qədər sürməsəm, ermənilərin çörəyi mənə haram olsun. Əskərlərinin qulaqlarını onun özünə doğratdıracağım. Komandir. Ay komandir. Acan. Canım bir bala qardaşım. Deyəsən fikirlisən. Demə qardaş. İbad dünənləri axşam 7 silah bir dənə də küçük gətirib. Küçük? Nə küçük? Erməni küçüyü dana. Deyir gətirdiyi Dığan Melkalyan haqqında nəsə bilir. Avo, İbad onu tanıyır. Son vaxtlar erməni rabitəsində onun adını tez-tez eşidirəm.
Onunla bağlı bütün məlumatları toplamaq lazımdır. Eşdiyimə görə ermənilər ondan it kimi qorxur. Valla orasını bilmirəm. İbad axır vaxtlar rabitədə bütün gün onun haqqında məlumat toplayır. İcazə olar, cənab polkovnik. Buyur. Cənab polkovnik, erməni rabitəsində qulaq asırdıq. Avon adı çəkildi. Avo deyəsən Kropatkindədir. Dəqiq eşitdin? Bəli, cənab polkovnik. Nə qədər vaxt olar? 3 dəqiqə olar, cənab mayor. Eyvaz, təzili bada xəbər vermək lazım. Oldu. Kür 14. Bayraq 51-ə. Bayraq 51-ə. Kür 14. Hər şeyə qadir olan Allahım, sən bizə kömək ol. Mənim əsgərlərimi bu ağır döyüşdən qoru. Onlardan qabaq mənim canım ol. Onların ölümünü mən görməyə nəsib eləmə. Sənin adından çıxırıq döyüşə. Ya Rəbbim. Sənə müharibə lazım deyil və sənin burada nə işin var, hə? İtin küçüyü, cavab ver görüm! Sənin burada nə işin var? Ara, valla bizi avon məcbur eləyib. Donuz oğlu donuz xaricdən gəlib bizə ağalıq eləyir, ara. Döyüşə getməyəni gülləliyir. Haradadır o? Avo itin balası. Haradadır avo? Mən çox şey bilmirəm. Bildiyimə görə Avropadan gəlib. Fransada Türk səfirliyini partladıb, ara. Bunun İşlər ancaq türklərləndir. Türkləri məhv edir, ara. Çoxlu türk qırıb. Terrorist itin balası. Terrorist cavab ver! Ha, ara. Ha, terrorist. O, deyir ki, Qarabağ alıb, xaricdəki erməniləri burada yerləşdirməliyik. Valla bizə lazım deyil. Xaricdəki ermənilər bizə bədbəxtlikdən başqa bir şey gətirməyəcək.
Sənə lazım deyil, sənin bəs burada nə işin var, kim alasın? Mənim əsəmdən oynama! Haradadır bu? Vallahi ara. Onun yeri, yeri yurdu yoxdur. Bir uazı var, onunla tez-tez postları yoxluyur. Bir şey hoşuna gəlməyəndə, əskərlərin gözü qabağında komandiri gülləliyir. Avon adı gələndə hamı qorxur. O ölsə bəlkə müharibə qurtarar. Qardaş, biz də rahat yaşayarıq valla. Kəndə əsirlər gətiriblər, hal əsirlər! Valla, mən həmişə postda oluram. Kimin hardan nə qədər əsir gətirdiyindən xəbərim olmur. Əsirlərin yerlidir mənə! Cəld ol! İndiki əsirlər, təzə gələn əsirlər, buradakı məntəqədədir. Avonun... Getdi! Cəld! Avonun məntəqəsi kəndin başındadır. Orada əsirlərin orqanlarını çıxardıb avoya verirlər. Valla, mən başqa şey bilmirəm. Haradadır o itin küçüyü? Yerini de tez elə! Cəld ol! İstəyirsən, mən özüm səni onun yanına aparım. Valla, apararam. Özüm səni onun yanına apararam. Çakaldan mənə... Valla apararam. Belə çalar. Çakaldan mənə... Şərəfsiz. Gəl görüm. Deməli belə, vəziyyət pisləşib. 14 hərbiçimiz həlak olub. Posta girənlər xüsusi təyinatlardır. Komandirlərinin də adı İbaddır. Yadınızda qalsın, İbad Hüseynov. Tez bir zamanda xüsusi təyinat dəstənin məhv edilməsini əmr eləyirəm. Aydın oldu? Bəli, komandir. Əskər! Qalx ayağa, şərəfsiz qorxaq! Aydın oldu? Bəli, komandir. O İbad mollasının da başını kəsib gətirən 5000 dollar alacaq. Sağ gətirənsə 10000 dollar məndən mükafat alacaq. Bu əmrim bütün postlara, bütün əskərlərə, hamıya çatdırılsın. Aydın oldu? Bəli, komandir. Yaxın gəl. Tez hücum planı hazırla. Kəndlər dayanmadan, aramsız olaraq atəşə tutulsun. Oldu. Qoy siçan tələyə gəlsin. İbad harda gizlənibsə çıxsın ortaya. Aydın oldu? Gəlin aparın bu üç uşaqlarını. Nə oldu? Ara, bura qaçıb gəlməyə məcbur oldum. Niyə? Ara, köpək uşağı kəndi bombalayıblar. Ana! Ana! Ana, bırak, ana! Ana, bırak, ana! Kəs səsini! Sakin! Ey kiçik! Apa! Səhərə yaxın 5-6 nəfər hücum elədi kəndə. Dedilən İbad Karapetyanı tutub, postu alıb, mən də malları götürüb qaçdım. Necə oldu 5-6 nəfərə boyda kəndi aldı? Bəs uşaqlar orada ölmüşdü. Onları ora niyə göndəriblər? Ara nə uşaqlar? Uşaqlar dünəndən kənddə gediblər. Onların anasını. Kənd boş qalmışdı. İbad postu dağıdıb, adamları öldürüb girib kəndə. İbad, İbad, İbad. Mən o İbadın da, onun dəstəsini də analarını ağlatmasam. Soyun bu uşaqlarının dərsini. Soyun bunların dərsini. Onları qanına qəltan eləyin. Haradadır o? Mıqıtıcan. Bəli, komandir. Sivəzlə əlaqə saxla. Hamıya bildir ki, əsirlər buradadır. Hamısı da qadındır, qızdır, uşaqdır. Qoy murdar burada tələyə düşsün. Ohanyan, sən malları vaxtında hazır elə, yaxşı? O qulağı kəsilmiş əskər necə oldu? Hazırladıq, qoyduq tabuta. Mən də valideynlərlə əlaqə saxladım. Dedim əskərin meytini
Şəxsən Melkolyan özü gətirəcək. Belə. Elə-eləyin İbad bura gəlsin. Ştaba girsin. Amma onu öldürməyin. Saxlayın o it uşağını. Dərisini özüm öz əllərimlə soyacam. Aydındır? Oldu, komandir. Avo İbad'ın meydini gətirənə 5000, dirisini gətirənə 10000 söz verib. Arı o İbad'ı yaxşı tanımır. Onu bura bıraxmaq olmaz. Qulaq as. Biz bura 2 dəfə artıq əskər yığarıq. Avo düz deyir. O uşaqlara görə bura gələcək. Mən də onu... Tutacağım. Pah! Ara. Sənin deyəsən başını avonun pulu xarab eləyib. Söhbət İbaddan gedir. Ara, mən heç bilmirəm o harda. Harda məkan tutub. Bəlkə də bizi güdür. Birdən hücum eləyəcək. Səni bilmirəm. Mənim burada gəbərmək fikrim yoxdur. Bir dəfə onun əlindən canımı qutarmışam. Bir də şansım olmayacaq. Amma tuta bilsəydik, yaxşı pul var da. Ara. Saşa. Biz Saşanı çağırarıq. Ruslar belə işlərdə bizdən yaxşıdır. Plan da baş tutmasa... Deyərik, Saşanın planı. Ağıllı fikirdir. Onda sən gedəv onun dediklərini elə. Sivəzə de, hamıya xəbər yaysınlar ki, uşaqlar buradadır. Saşa ilə mən özüm danışaram. Get. Get
gedir qıdırı. Hər şeyə burnunu soxma. Özüm bilərəm nə edirəm. Mənə belə lazımdır. Yenə deyirəm iynə vurar. Qori! Bilirəm oğul itkisi ağırdır. Amma oğlunuz böyük Ermənistanın uğrunda vuruşub ölüb. Bizə böyük Ermənistan lazım deyil. Balaca Ermənistanda yaşaya bilmirik. Böyüyü neynirik? Sənin dərdini başa düşürəm qadın. Yaran təzədir. Nə dediyini heç özün də anlamırsan. Amma oğlunuzla fəxr eləyə bilərsiniz. Mən belə hər ölən əskərin tabutunun yanına düşüb evinə qədər getmirəm. Buna mənim nə həvəsim var, nə də vaxtım var. Amma sizin oğlunuz mənlə bir səngərdə döyüşüb, qəhrəmancasını ölüb. Çox sağ ol, avaca. Sən bu millətin qəhrəmanısın. Səsi qısoraqı çox eşitmişik. Bilirik ki, hər zaman əskərlərin yanında olursa. Yaxşı ki, oğlumun məzarı olacaq. Babamı öldürən Allah babasını öldürsün. Qutarın bu müharibəni. Bəsdi cəmaat özünün verdiniz, qutarın. Mən getməliyəm, geri qayıtmalıyam. Əskərlər oğlunuzu necə lazımdırsa dəfn eləyəcəklər. Sən bizim fəxrimizsən. Bütün Ermənistan səninlə fəxr eləyir. Sən bizim qisasımız alacaqsan. Allah heç bir anaya göstərməsin. Heç bir anaya göstərməsin. Mən böyük Ermənistan xəyallarını gerçəkləşdirəcəm. Böyük Ermənistan xəyallar lazım deyil bizə. Uşaqlarımızı qaytarım. Qaytarım mən balamı. Sən siyasətə qarışma qadın. Sən get fəxirlə ki, oğlum mənlə. Monte Melkanyanla bir səngərdə vuruşub ölüb. Çox sağ ol. Çox sağ ol, avaca. Fəxr edirik. Sən erməli xalqının qürurusan. Çox sağ ol. Allah sənin bəlanı versin. Evin yıxılsın sənin evin. Yaran elə də dərin deyil. Şükür Allaha, yaxşı qurtarmısan. Allah saxlayıb. O boyda kəndi alıb sağ qayıtmaq hər kişinin işi deyil. Uşaqlar da sağ salamat. Köməklər olmasaydı bütün kəndlər alardı. Onları qırmaq bir şey deyil. Aramızda olan o alçaqlar olmasa. Siz məni naxaq geri çağırdınız. Mən gərək qalıb orada döyüşərdim.
İbad, önde gedməyi sevirsən. Ama bir şeyi bil ki, sən bizə lazımsan. Önde kim getməlidir bəs? Mən gedib koordinatları öyrənməliyəm ki, siz də gedib oranı bombalayasınız. Mən o Melkonyan alçağı tapmasam, mənə rahat yuxu yoxdur, başa düşürsən. O erməni zabiti, avoyla bağlı nə deyib sənə? Heç nə deyir, xaricdə təlim keçmiş deyir, erməni teröristidir. Bütün əsirlərimiz onun əlindədir. Uşaqların, gəlinlərin, hamısının orqanlarını çıxardır satır şərəfsiz. Yəqin o alçaq həmən pullarla silah sursat alır. Ona görə də bu gecədə gedib onu tapmalıyam mütləq. Qardaş gözün aydın. İcazə olar komandir. Buyur. Bildin də qardaş. Ermənilər sənə görə pul qazanacaq. Başa düşmədim, o niyə? Ona görə ki, Melkanyan başına pul qoyub. Bunu hardan bilirsən? Komandir, erməni siviyasından eşitdik. Əsrə tərcümə elətdirdik. Dedi ki, Melkanyan qaqamın başına 5000, dirə aparana da 10.000 dollar pul verəcək. Hə, qardaş, bax, deyirəm ha. Erməni dığaları səni axtaracaq. Sizə bu zarafat gəlir. Amma bu zarafat deyil. Qardaş, o Melkonyan paxıl olduğu qədər də qorxaqdır. Mən ona subut eləyəcəm ki, mənim başım 5-10 minik baş deyil. Sən get uşaqlığa yığ məşqə, mən gəlirəm. Oldu. İbad, mənim gözüm görə-görə səni əcdahanın ağzına ata bilmərəm. Qardaş, mənə heç olan şeydir, narahat olma. Mənim uşaqlığım hamısı mənim barədə gözləyir. Mənim uşaqlığımın məşq olmasa, biz Erməniyə çoxdan yemin olaraq. Gedə elə sən də şahid olasan. İcazə olar, komandir. Buyur. Komandir, dayı sizi görmək istəyir. Deyir, Hüseynova sözüm var. Salam, əleyküm. Əleyküm, salam. Komandir, sizin xüsusi təyinatlı dəstəniz bizi əsirlikdən, o dığaların əlindən qutardılar. Dedilər, İbadın dəstəsidir. Onu belə canım qurban. Qız gəlinləri namusunu qutardı. Dayı, elə İbad... Dayı, İbad 3-4 günə gələcək, narahat olmayın. Əməliyyatdadır. Gələndə sizin salamınızı çatdırarıq. Aqsaqqal adamsız, nə xəyər əziyyət çəkib bura gəlmişsiniz? Allah ona kömək olsun, bala. Allah sizi də qorusun. Əhd eləmişəm. Onu görən kimi bağırma basıb əllərindən öpəcəyəm. Dayı, nə xəyər əhd eləmişsən? İbadı niyə belə böldürsünüz ki gözünüzdə? O da Azərbaycan oğludur da. Öz torpağı uğrunda vuruşub. Yox, ay oğlum, yox, elə demə. İbad hər oğlun tayı deyil, bala. Eşitmişəm, Karapetyanı da gülləri. Ah, onu güllə atan barmaqlarına qurban ol. Dayı, sən ged ailənin təhlükəsini yerə apar. Qoy problemlər olmasın. Mən inşallah sizə xəbər eləyərəm, gələndə gəlib görərsiniz. Sağ ol, salamat qalar bana. Yaxşı, dualarımız sizlə. Sağ salam. Gedə yatsaq qal. Gedək orada gördüklərinə mənə qalır. Niyə qoymadın deyim? Ağsaqqal adamdır. Biz onun sağlığına görə döyüşmürük ha. Sən get barədə uşaqların yanında məşq elə, mən də gəlirəm. Yaxşı, gəl. Thank you.
Uşaqlarımız, analarımız, bacılarımız hamı səsini bitlədi. Aksakallar bir cəllən başını minlə oynatsınlar. Əziyyət verirlər. Onları fikirləşməlisiniz. Bu gün əsrlərin hamı sözü olmalıdır. Eşdirsiniz məni. Aydın oldu. Ara mənim gözümə bax, ara. Ara, azadlığın bircə kəlmə sözdən asılıdır. Bircə kəlmə de ki, Qarabağ ermənilərin qədim torpağıdır. Mən də səni buraxım çəkəm. Ha, de görüm, ha. Torpağımı satmıram. Sənə kim deyir ki, torpağını sat? Sən mənim torpağımı mənə necə sata bilərsən? Ha? Bircə kəlmə denən, Qarabağ ermənilərin qədim torpağıdır. Mən də səni buraxım çıx get. Özünə yazığın gəlsin kişi. Türk torpağı ilə, bayraq ilə, anası ilə alıb verələmir. Bu, ala, səni yandıraram, ağlın başına gələr. Kişi, özünə də, qızına da yazığın gəlsin. Bircə kəlmə de, de ki, Qarabağ bizimdir. Ha, de. Ələ salmısan məni? Bu saat mən sənə göstərərəm. Bilirsən ki, mən səni yandırandan sonra sənin qızının başına nə oynatacağım? Əlini çək əclaf! Sən mənim də qızımın da canını ala bilərsən. Amma Qarabağ heç vaxtın olmayacaq. Bilirsən, heç vaxtın olmayacaq. Tfu! Tfu! Əclaf! Bir de seni yandırarım, aklın başına gelir. Mənə diqqətlə qulaq asın. Bir saat ərzində hücumə başlayırıq. Bir saat ərzində. Bütün dəstəni hazır eləyin. Heç bir çatışmamazlığa yol verilməsin. Dəstəyə özüm rəhbərliyə eləyəcəm. Bu türk it uşağını bugün hamısını bircə-bircə qırmalıyıq. Hamınız hazır olun. Gel. Сволочь! Что ты наделал? Твою мать! Отставить! Эли, мэн, не надо махы! Сэна демэдэм ону брах! Гэдэм ебана хэмэр версэн! Сэна ебат лазым дэйнди? Аво сэна! Аво сэна вах коймюм! Сволочь! Ара ебат мэна лазым дэ! Аво билсэ мэни! Ама мэн нэйнэйм, а? Нэйнэйм эли? Mən ona bircə kəlmə söz dedim. Kəs! Dedim ki, denən Qarabağ ermənilərin qədim torpağıdır. Demədi. Suqa! Sən söz tapmadı deməyə, hə? Heç olmasa, indi ona şərait yarat. Qıza şərait yarat, qatsın. Necə eləyim, əli? Ha? Mən bunu necə eləyim, hə? Biləskər örgət. Ona kömək eləsin. Göyə satılıb. Eşitdin? Ara Saşacan, siz olmasanız biz nə eləyərik, hə? Biz ruslar olmasaq, siz nə eləyərdiniz? Suka. Aparın qızı. Aparın qızı. Thank you.
14 bayrak eli bile. Bir kız esirlikten kaçır. Hiç inanmıram ki bir kız uşağının sözüyle İbad bura gələ. Eğer o əsil hərbiçidirsə, nə özünü, nə də əskərlərini oda atmaz. Müharibənin öz qanunları var. Sən dedin ki, elə ki o bura gəlsin. Mən də təşkil elədim. Dayı gələr, gəlməz bilmirəm. Gelmez. Mən bilirəm. Sən elə bilirsən, hər adam mənlə üz-üzə gəlmək istəyər. Mən onun kimi 100 elə əskəri bir gecəyə məhv eləyərəm. Onlar? Gəl. Otur. Nə olub? Mıqırtıçıyan xəbər göndərib. Deyir, İbadı tapıblar. Harda? Həmralıda. Bugün döyüş olub, posta hücum ediblər. Türklər itki verib. Amma bizimkilər postdan çıxmağa məcbur olublar. Lənət şeytana. Şərəfsizlər. Eybi yoxdur. Postu veriblər, yenidən alarıq. Əsas odur, İbad əlimizdədir. Onun üzünü görmək istəyirəm. Mıqırtıçıyan. İbadın başına qoyduğun pulu kazandı. Mıqırtıçıyan öz həyatını kazandı. Ona tapşırmışdım ki, 2 gün İbadı tapmasa onu məhv eləyərəm. Amma zaramızdı, səndən qorxandan sonra yaman vuruşur ha. Hələ qoy onlarla üz-üzə gəlim. Məndən kəllə-kəlləyə gəlmək istəyəni tanıyım. Cəld ged maşını hazırlatdır, gedirəm. Oldu. Bəs burada heç kəs qalmayacaq. Bütün əskərlər gedib. Bəs sən nəsən, Saşa? Hə? Yaxşı, qorxma. İbad bura gəlməyəcək. Biz özümüz ora gedəcəyik. Silahlar yoxlamısınız hamınız? Bəli! Ağır əməliyyat olacaq. Hamının fikrəsində olsun. Eşitdiniz məni? Oba! Fərəqə! Azad! Azad! İbad, bilirəm, ağır əməliyyatdır. Bu gecə əmralları ala bilsək, postu yuxarıda qura bilərik. Deməli, İbad, postun arxasına keçən kimi bizə xəbər eləyirsən. Oldu.
Mən də komandirlə aşağıdan çay tərəfdən qalxaram. Sizlə fəxr eləyirəm. Sağ! Özünüzü qoruyun. Sağ! Doğrudan anam gil görmədin? Gördüm. Biraz səndən nigarandılar. İnşallah gedim gəlim, gəlib mütləq deyərim. İnşallah qadan alım. Özünü qoru. Yaxşımı qardaşım? Uşaqlardan da müğayət ol. Baş üstə. Siz bizə lazımsınız. Zül! Sola dön! Atımla marş! İbaddır bu? Hə, avocan. İbadın özüdür. Deməli, bu İbaddır, hə? Hə, İbadın özüdür. İndi mən aradan bilim ki, bu onun meydidir. Onu mən öz gözlərimlə görmüşəm. Yaxşı tanıyıram. Qriqorun qulağını kəsəndə. Üstündə bir-iki kağız da vardı. Xəritədir nədir? Verdim ştaba. Bəs niyə onu diri tutmadın? Aha! Niyə onu diri tutmadın? Avo, posta hücum eləmişdi. Güclə müdafiə olunurduq. Neyniyək? Yaxşı. Sivəsi dinləmək lazımdır. Qoy İbadın ölüm xəbərini eşitsinlər. Xəbərlərə də diqqətlə qulaq asın. Dəqiqləşdirmək üçün. Hayatını da kazandın, pulunu da, ha? Ha, ama bunu qeyd eləmək lazımdır. Uşaqlara demişəm, qəşəy bir süfrə açıblar. Qəşəy donuz kebabı, tut arağı, ha? vurmaq istəyirsən? Ha! Yenə araq vurmaq istəyirsən, ha? vurmaq! Gəl, puranı da patlatsınlar! Ara kim cəsarət eləyəcək? İbad odur, ha? Ayağımızın altında. Heç kəsin cəsarəti çatmaz. Где заложники? Где заложники? Где Турки?
Внизу. Внизу они. Где проклятие, Ахун? Он ушел. Куда ушел? Не знаю. Saşa haber göderim. Türkler ştabı dağıdım. Ne? Türkler ştabı dağıdım? Ben bilirdim ki o ibadın meydi değil. Şerefsiz Mıkırtıçyan. Haradadır Mıkırtıçyan? Pulları götürüp kaçıp. Pulları götürüp kaçıp? Şerefsiz alçak. Gel dalımca. Thank you.
Ne oldu Saşa? Necə oldu? Eşi bilmem necə oldu. Bir de gördük. Keşin yaşlar. Hamısı girdi içeri. Kulağa sen ne danışırsan. Necə yani bilmirəm necə oldu. Necə bilmirəm. Mən o kadar rəsker koymuştum. Onların hamısını necə kırdılar. Bilmirəm, bilmirəm. Yası kaçtı, yası kırıldı. O haniyem girişe hamısı kaçtı. Kaldık biz kimiz? Ben o ibadı. İbadı özüm tapacağım. Onun dersini özüm soyacağım. Başa düştünüz. Bes. Denirdi düşmez zevkti. Beni zevk olur. O gün onların bazasını vurmuşuq. Və bütün əsirlərimizi əsirlikdən xilas edəmişik. O bizim əsirlərin başını açdığı oyunu onun başını açmalıyıq və biz onu tapmalıyıq. Məqsədimiz də budur. Biz onu diri tutmalıyıq. Diri tutub ona sübut eləməliyik ki, türk əsgəri nəyə qadirdir. Mən Avu haqqında çox eşitmişəm. Bilirəm ki, bu dəqiqə dəliyə dönüb. Özü də buraların hər yerini əlinin çəkimi tanıyır. O şərəfsiz xaricdə yüksək səviyyədə təlim keçmiş adamdır. Aydın oldu. Oldu. Göz açıq olun. Ya ölürük, hamımız ölməliyik, ya qalırıqsa hamımız qalmalıyıq. Biz buranı nə qədər tanıyırıqsa, o bizdən də yaxşı tanıyır. Hazırlıqlı gəlib. Diqqətli olursunuz. Səhlənkarlıq eləmirsiniz, səhlənkarlıq da istəmirəm. Eşitdiniz? Aydın oldu mı? Diqqətli olun. Oldu, komandir. Gözünüz bir-birinizin üzərində olsun. Qalxın onda bu istiqamətlə yavaş-yavaş gedək. Hamı biraz sakit. Virus geldi. Deyəsən o şərəfsiz özüdür. Yaxşı? Oldu. Alo. Alo. Alo Sokol. Sokol, mənə eşidirsiniz? Mənəm, mən. Avo, avo. O suka mı kırdıçıyanı tapa bildiniz? Ayının anasını. O çok uzağa kaça bilmeyecek. Kulak asın. Beni dikkatle dinleyin. Akşama hücum emri. Eşidirsiniz. Akşama hücum emri. Bütün güvveni toplayın ora. Onları bu gece darmadağın elemeliyik. Ha? Sen beni dikkatle kulak as. Gelirsen akırıncı posta. Dikkatli ol. Oranı yoklayırsan kaydırsan bura. Ben seni kaydanda götüreceğim. Yaxşı? Ben kendi gelirim. Git.
Siz burada mövqeyle bərk edin. Mən özüm gedirim o şərəfsizini dalayacağım. Bəs avu hanı? Avu kəndə tərəf getdi. Siz posta möhkəm olun, yaxşı? Oldu. Silah aşağı it basit. At silah aşağı. Şiyar. Silahım aşağıdadır. Sakit ol. Ondan ehtiyatlı ol. Oyuncak değil ha. Ey. At silah deyirəm sənə. Silahım aşağıdadır. Əsgər. Mənə qulaq as. Mən özüm də əsgərəm. Sakitləş. Sən ibadsan ha? Sən oradan bilsən, hə, mənim ibad olmamı küçük. Mənim yerimi səndən başqa heç kim bilə bilməzdi, ibad. Qulaq as. Deməli, sən Türk dünyasının düşməni Melkanyansan, hə? Mənim çoxlu pulum var. İkimizə də yetərincə bəs eləyər. Səni ömrünün axırına kim bəs eləyər, ibad? Deyirsən, mən də sənə kim pula satılım? Hə, şərəfsiz oğraş. Uşaqların gəlinlərin orqanlarını çıxardım, satım. Yox, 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 yox. Sənə səhv məlumat veriblər. Nə orqan satmaq? Nə gəlin, nə uşaq? Bəs Xocalıda tökülən qan itin balası idi. Yox, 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 dur, dur, dur. Nə Xocalı? Bəs Xocalıda tökülən qan? Mən Xocalıda olmamışam, ibad. Cavab ver görüm. Yaxşı, əlindəkindən ehtiyatlı ol, ha. Qulaq as, ibad. Qulaq as mənə.